Uşaqlar, bu gün sizinlə 2-ci sinif riyaziyyat 1-ci hissənin səhifə 48-indəcək dərsimiz məsələ həllidir. Əvvəlcə tapşırıq 1-ə baxaq. Uşaqlar şənlik üçün şarlardan 5 göl düzətdilər. Hər göl üçün 5 şardan istifadə edildi. Cəmi neçə şardan istifadə edildi? Baxın uşaqlar, uşaqlar şənlik üçün şarlardan 5 göl Hər gün üçün mən burada 5 dənə gül olduğunu görürdüm. 1 2 3 4 5. Hər gülə 5 çar, 5 çar, 5 çar, 5 çar, 5 çar. Cavab nə çaldındı bunu tapmaq üçün nəni edirik? 5-i vurarıq 5-ə də. Hər gülə 5 5 5 5 5. Elədir, 5 vur 5. Əgər e, bunu təkrar toplama şəklində eləmək istəsək, hamısını toplayarıq. Cavab edər 25. Baxın uşaqlar, tapşırıq bir dənə dəftərlərdə də, də, də yazmışıq. Düzəltdilər 5 güllə, cür. hər güllə 5 qar, cəmi sual həlli 5 vur 5 bərabərdir 25 qar. Cavab cəmi 25-dən istifadə edildi. Keçək tapşırıq 2-yə. Əyləncə mərkəzindəki uşaq qatarının 5 vaqonu var. Hər vaqona 3 uşaq yerləşdi. Qatarə neçə uşaq mindi? Baxın uşaqlar. 5 vaqon var. 1 2 3 4 5 vaqon var. Hər vaqona 3 uşaq mindi. 1 2 3 3 3 3 3. Biz bunu təkrarlı toplama şəkrində ərləsək, baxın bu 3 dəri hamsini topluyardı. Bunu vurma şəkrində ərləsək, 5-i vurarıq 3-ə cavab edər 15. 5 vaqon, 3-5 dəfə 3-ü toplayırıq. Yəni 5 x 3. Var 5 vaqon, hər vaqon 3 uşaq. Cəm uşaq sual həlli. 5 x 3 bərabərdir 15 uşaq. Cavab qatar 15 uşaq mindi. Tapşırıq 3-ə baxaq. Baba Bostana 4 cərz Baba bostana 4 cərgək kələməkdir. Hər cərgədə 10 kələm var. Baba cəmi neçə kələməkdir? Baxın. 10, 10, 10, 10. Biz bunu təkrarlı toplama şəklində eləsək, 4 dənə 10-u toplayarıq. Yəni 10 üstə gələk, 10 üstə gələk, 10 üstə gələk, 10. Vurma şə... biz indi vurmanı keçmişik. Vurma daha rahat yoldur. 10-u vurar, ona görə də biz bunu edərək 4-ü vuraq 10-a. Burda tapşıırıq 3-ə də baxaq. Cərgə 4, yəni 4 cərgə var. Cərgə 4. Hər cərgə 10 kələm, cəmi kələm sual. Həlli. 4 vurum bərabərdi 40 kələm cavab. Baba Zəmin 40 kələməkdi. Hər cərgədə 10 da nə oldu üçün 4-ü vurduq onu uşaqlar. İndi 4-cüyə baxaq. Müəllim iki şagirdə hər birinə kağızdan şəkildəki kimi günəş hazırlamağı tapşıırdım. Onlar bunun üçün kağızdan üçbucaq və dairə kəsdilər. 1. Şagirdlər cəmi neçə üçbucaq kəsdilər? 2. Şagirdlər cəmi neçə dairə kəsdilər? 3. Onlar cəmi neçə fiqur kəsdilər? Uşaqlar, baxın, bu e, burada biz nəyə nəzər yetirməliyik? Görürsüz ki, burada bizə şagirdlərdir. Deməli, müəllim 2 şagirdə tapşırıb. Siz indi səhifə 1 şagirddə taparsınız, amma Xeyr, biz burada cavab nə tapsaq, bir, şagircin, bir tapdıq, iki, iki şagirdin, biz şagirdin kənə tapdı. Buradakı 2, 2 şagirdin düzəltdiyini tapacaq. Şagirdlər cəmi neçə üçbucaq kəsdilər? Baxırıq ki, 1 2 3 4 5 6 7 8. 8 bir. Günəşdə 8 üçbucaq var. Bir şagird 8 üçbucaq kəsib. İki şagird də üç, üçbucaq kəsib. 8-i vuraraq 2-yə eləyər 16. İkinci də şagirdlər cəmi neçə dairə kəsdilər? Görürük ki, şəkildə bir dənə dairə var. Bir şagird bir dairə kəsib, iki şagird neçə dairə kəsər? 1 vuraraq 2-yə 2 iki, dairə kəsər. Onlar cəmi neçə fiqur kəsdilər? Onlar cəmi 1, amma bir, bir şagird 8 ildisə, 2 şagird 16 üçbucaq kəsmişdi. Deməli 16-nı toplayacağıq. Bir şagird 1 dairə kəsmişdəsə, 2 da 2 şagird 2 dairə kəsmişdi. Bir şagird 1 dairə kəsmişdəsə, 2 şagird 2 dairə kəsmişdi. Deməli 16-nı 2-ni toplayırıq, cavab eləyir 18. Bir dənə tapşırıq 4-ə də baxaq. Bir şagird 8 üçbucaq, 2 şagird 8 x 2 16 üçbucaq. 2. Bir şagird bir dairə, 2 şagird 2 x 1 = 2 dairə. Burda 1 x 2 olmalıdır. Özəsstirəm uşaqlar. Siz onların yerini dəyişdirirsiniz. Cəmi 16 + 2 = 18 fiqur. Tapşırıq 5-ə baxaq. Gölün sahilin <coughs> Gölün sahilindəki 4 balıqçının hərəsi 3 balıq tutdu. Qayıqdakı balıqçı isə 6 balıq tutdu. Sahildəki balıqçılar cəmi neçə balıq tutdular? Balıqçılar birlikdə nə qədər balıq tutdular? Baxın uşaqlar, gölün sahilindəki balıqçılarım 4 balıqçının hərəsi 3 balıq tutub. Bu 3 tutub, bu 3 tutub, bu 3, bu da 3. Hmm. Sahildəki balıqçılar cəmi neçə balıq tutdular? Biz bunu vurma şəklində göstərmək istəsəyik 4-ü vurarıq 3-ə 12 balıq. Əgər bunu toplama şəklində göstərmək istəsək 3+3+3+3 şəklində yazarıq. Bu bizim sahildəki balıqçılarımız. Qayıqdakı balıqçı ban burada qayıqdakı bir balıqçını görürük. Qayıqdakı balıqçı 6 balıq tutub. Balıqçılar birlikdə neçə balıq tutdular? Ə, uşaqlar, deməli sahildəki balıqçılar 12 balıq tutdular. 12-ni 6-nı topluyarıq, eləyər 18. Bir dənə tapşırıq 5-ə dəftərdə baxaq. Sahildə var 4 balıqçı. Tutdu hər biri 3 balıq, qayıqdakı bir balıqçı 6 balıq. Sahildəkilər tutdu suya, birlikdə suya. Həlli 1. 4 x 3 = 12 balıq. Bu sahildəkidir. 2. 12 üstə görə 6 bərabərdir 18 balıq birlikdə. Belə göstərim. Cavab sətirindəki balıqlar 12 balıq tutdu, balıqçılar birlikdə 18 balıq tutdu. Tapşırıq 6-ya baxaq. Çəkli əsasən təkrar toplama etmələ məsələ qurun və həll edin. Uşaqlar, mən tapşırığı altını biraz səliqəli yazmamşam. Ona görə üzrlü sayın. İndi mən sizə əsas odanı oxuyacam. Oxuyanda da bəlkə oxuyarıq. Siz də dəftərlərinizə yazarsınız. E, 6-cı noqoya şəkli əsasən təkrar toplamaayt məsələ qurun və həll edin. Vurmaayt yox, təkrar toplamaayt. Görürük ki, bir dənə burada 1 2 üzəşdirirəm uşaqlar. 1 2 3 4 qutu şokoladımız var. Hər qutuda 6 dənə 4 qutu şokolad var. Hər qutuda da 6 şokoladı var. Deyək ki, bu qızın adı Rəfiqə olsun. Rəfiqə. Rəfiqənin 4 qutu şoka oxuyaq burada məsələn. Rəfiqənin 4 qutu şokoladı var. Hər qutuda 6 şokoladı var. Qutularda cəmi neçə şokolad var? İndi cavaba baxaq. Burda bizə deyir ki, aid məsələ qur həm də həll elə. Biz də həll eləyirik. Var 4 qutu, hər qutuda 6 şokolad. Hmm, Burda ümumi şokolad yox. Cəmi şokolad yazaq bəlkə. Cəmim. Cəmi şokolad sual. Həllin. 6^6^6^6 = 24 rəf gənzəmi 24 şokoladı var. Baxın, e, burada bir də kim? Bəli uşaqlar, burada mən deməli bir az səhv yazmışdım. Bir də oxuyaq. Rəf gənzəmin 4 qutu şokoladı var. Hər qutuda 6 şokoladı var. Qutularda cəmi neçə şokoladı var? İndi siz videonu dayandırıb bunu dəftərlərinizə yazın. Həllinə keçək. Var 4 qutu, hər qutuda 6 şokolad. Cəmi şokolad sual. Həllə. 6 üstəgəl 6 üstəgəl 6 üstəgəl 6 bərabərdir 24. Deməli, rəfiyənin cəmi 24 şokoladı var. Bu günlük dərsimiz bu qədər uşaqlar. Əgər videonu bəyəndisə like atmağı, bu gün videoların davamı üçün kanala abunə olmağı və e, paylaşma videonu paylaşmağı unutmayın. Sağ olun uşaqlar, gələn dəstə göyşərək gələn dərsimiz olacaq bərabər paylama bölmə. Sağ olun.